طيب، بسم الله الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. رضينا بالله ربا وبالإسلام دينا وبمحمد صلى الله عليه وسلم نبيا ورسولا. اللهم انفعنا بما علمتنا وعلمنا ما ينفعنا وزدنا علما. اللهم يسر الهدى علينا، اللهم يسر الهدى علينا. أما بعد، لما نقع نشطة ədəb silsiləsində olan dərslərimizə davam edirik. Demək, əvvəlki dərslərimizə, keçən dərsimizə nəzər salaq. Baxaq, keçən dərsimizdə bizlər nələr öyrəndik. Demək, keçən dərsimizdə öyrəndik ki, əllə salam və əl qaldıraraq işarə etməyin, əl işarəsi ilə salam verməyin bəyənilməməsi məkruh olmaz. Düzdür? Bu birinci hədis. Dedik ki, burada əl işarəsi və yaxud da əlin barmaqla işarə etməklə salam verməkdə, bununla kifayətlənməkdə yəhudilərə və nasranilərə, yəni bizim dinə müxalif olan kimsələrə bənzəmək olduğundan dolayı Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bizə bunu qadağan etmişdir. Çünki bizdən aşağı olan bir təbəqəni təqib etməyimiz bizə yaraşmaz. İslam dini ən əzəmətli, ən mükəmməl din olduğundan dolayı Allah Rasulü sallallahu aleyhi və səlləm bizi ən üstünə, ən ələyə qaldırmağa daima həris olmuşdur. Bundan dolayı da Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bizə salamı necə verməyimizi başa salmış, öyrətmiş və bizi onu da özümüzə və başqalarına təbliğ etməyə əmr etmişdir. Dedik, əgər bir kimsə salamda işarə ilə yanaşı, əl qaldırmaqla yanaşı, tələffüz edərsən, əssəlamu aleykum deyərsə, ortadakı kərahiyyə qalxır. Ortadakı, yəni işgəl, müşkilət ortadan qalxır. Lakin burada bəzi istisnalar etdik ki, bəzi istisnalar var ki, yəni orada sən əllə, əl qaldırmaqla kifayətlənə bilərsən. Əllə qaldırmaq kifayət etməyəsən. Məsələn, misal olaraq dedik ki, namazda. Namazda əl qaldırmaqla kifayətlənə bilərsən. Onun da şəklini dedik, namazda sol əl, sağ əl, sol əlin üstünə qoyulur və sağ əli qabağa, barmaqlar qibləyə doğru, üstü yuxarı və içi aşağı doğru baxmaqla belə qaldırırsan, o kifayətlənirsən onu. Bu namazın içində. Əgər sənə kimsə salam verirsə, salamı rədd verirsən. Çünki rədd nə demişdi? Sünnətdə, ya? Deməli, rədd vacibdir. Onu dedim ki, bəlkə biraz yəni, tənbih olası gördüm ki, yəni heç kisdən səs çıxmadı. Salam cavab vermək fərzi, lakin salam vermək özü sünnədir. Yəni, bir şey yəni, hökmü fərzə, vacibə mindisə, onu hətta namazda olsa belə deyilir ki, yəni salam işarə ilə olsa belə verilir. Dedik, həm bir əl qaldıra bilər kimlər, uzaqda olan bir kimsə, eşitməyən, danışa bilməyən kimsə və yaxud da ki, bizim zamanımızda, məsəl üçün, minikdə, maşından keçən kimsə. Dili ilə tərəf etdiyim bir eşitə bilməz, lakin əl qaldıraraqdan verirsən. Lakin, yəni mini olan kimsələr də tək siqnalla kifayətlənməməlidir. Siqnalla yanaşı tərəfüz, yəni əssəlamu aleykum ləfsini də işlətməlidir. Allah bizi yəni eşitə faydalanır. Allah bizi yəni hidayəti bizim üçün rahatlaşdırsın. Onun üçün Peyğəmbər sallallahu əleyhi və səlləm deyib ki, Allahümə yissir əl-hüdə aleyyə. Yəni, hidayəti mənim üçün rahatlaşdır. Hidayəti mənim üçün. Çünki bəzən insanlar müəyyən yəni, hidayətə dəlalət edən dəlillər eşitir. Lakin ona müvəffəq olmur. Bunun üçün Allah subhanahu və tealədən daima özünə hidayəti, yəni xeyrə, o həqiqi yola müvəffəq olmağı Allah subhanahu və tealədən istəməlidir. Çünki hər bir şey Allahın əlindədir. Çünki həqiqi hidayət Allah subhanahu wa ta'alaya xasdır. Bizlər, Peyğəmbər sallallahu aleyhi və səlləm çatdıran idi, alimlər təbliğ edəndi
Və bizə qaldı eşidib əməl etmək. Peyğəmbər sallallahu aleyhi və səlləm heç kimə hidayət edə bilməz. Nə istər atası, nə anası və ya da ən yaxın qohum olsun da. Bunu edə, bununla Peyğəmbər sallallahu aleyhi və səlləm belə bir xüsusiyyət Peyğəmbər olaraq da ona verilməmişdir. Belə bir xüsusiyyət ona Peyğəmbər olsa belə verilməmişdir. Lakin o, Allahın risaləsini çatdıran bir kimsə idi. Lakin hidayət qəlbə hidayətin daxil edən Allah subhanəhu və tealədir. Bu, ona Allaha xas olan bir xüsusiyyət. Çünki Allah subhanəhu Quran dedi ki, Peyğəmbər, sən istədiyini hidayət edə bilməzsən, lakin Allah Taala özüdür istədiyi kimsə hidayət edən. İkinci hədisdə ondan ibarət idi ki, uşaqlara salam vermək. Uşaqlara salam vermək, bu da dedik ki, əgər yəni, uşaqlara salam vermək də icazəlidir. Yəni, uşaqlara salam vermək də böyüklərə salam vermək arasında bir fərq yoxdur. Böyüklərə salam vermək fərd isə uşaqlara salam vermək fərd. Həmçin burada da yəni, bizim dinimizin və yaxud da bu dini təbliğ edən Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin təvazökar olmasından xəbər verir. Çünki Peyğəmbər, yəni insan məsələn, bəzən insanın qəlbinə təkəbbürlük daxil ola bilər, özünü böyük, üstün görmək daxil ola bilər, uşaqlara salam verməz. Bundan dolayı özü nəfsini aşağı gör, uşaqlara salam ver. Təvazökarlıq insanı qaldırar. Qullara qarşı təvazökar olan insan, Allah subhanahu ta'ala o insanı da insanların gözündə dərəcəsini qaldırar. Sonra dediyi ki, qadınlara salam vermək. Həmçə qadınlara salam vermək də icazəlidir. Qadınlara salam vermək icazəlidir. Yəni, müəyyən şərtlər çərçivəsində onlardır ki, yəni fitnədən əmin olmaq şərti ilə. Fitnədən əmin olmaq şərti ilə. Dedik, əgər fitnədən əminsənsə, əgər sən qadın salam verməkdə nəsə bir yəni, müxalifçilik yoxdursa öz nəfsində, onda salam verirsən. Bunlar kimə aid? Yəni, əcnəbi qadınlar. Lakin öz qohumuna yəni, salam vermək xüsusən bizdə, çünki bizdən bəzən yəni, əhl-i sünnə olaraqdan deyirəm, xüsusən bizdə, deyirlər ki, bizdə yəni, başqalarına salam vermək. Başqalarına salam vermək. Salam vermirik. Qadına salam vermirik. Kişilər salam vermirik. Bəzən bizlər deyirlər ki, sizə dua etmişsiniz, sizə sünnət qılmışsınız, sizə müəyyən-müəyyən adlar bizə qoşurlar. Bunun üçün də bizlər salamı, yəni bu ümumən deyək ki, bizlər salamı onlardan daha dərin şəkildə dirayətən bilirik də, dirayətən. Həm dirasətən, dirayətən bilirik, lakin onlar salamı ancaq salam kimi başa düşürlər. Lakin onun arxasında yatan dirayəti onlar başa düşmürlər. Həmcə bizlər deyilir ki, sizlər dua etmişsiniz. Bu da onların məfhumunun geri qaldığından xəbər verir. Lakin yəni, bizlər yəni, əhl-i sünnə, bizlər yəni, özümüzü özümü qəsd etməyəm, lakin bizlər əhl-i sünnə deyək. Əhl-i sünnə və cəmanın dua xüsusunda bildiyi hədisləri, ayələri onu bizə şamil edən kimsələr heç yəni, zərrə qədər xəbərlər yoxdur. Lakin bunlar yəni, boş əqavillərdir. Boş əqavillərdir. Dedi, qadınlara salam vermək də müəyyən çərçivədə icazəlidir. Keçək dərsimizin, bugünkü dərsimizin hədislərinə. Demək, bugünkü hədimiz bundan ibarətdir ki, bəbu, Mə cəə fit təslimi idə dəxilə beytəhu. Bir kimsə evə daxil olduqda salam verməsi. Bir kimsə evə daxil olduqda salam verməsi. Bir kimsə evə daxil olduqda salam verə bilərmi? Bu barədə, bu xüsusunda hədisdir. Hədisdə deyilir, Ən Ənəs ibn Məlikin radiyallahu anhu qalə, qalə li rasulullahi sallallahu aleyhi və səlm, ya bunəyi, idə dəxaltə alə əhlikə fəsəllim. Yəkunu bərəkətən əleykə və lə əhli və alə əhli beytik. Qalə Əbu İsə, həzə hədithun həsənun səhihun qarib. Demək, Ənəs bin Məlik radiyallahu anh deyir ki, Allah Rəsulü sallallahu aleyhi və səlləm Ənəs radiyallahu anh deyir. Deyir ki, ey bu nəyi? Ya bu nəyə? Ev əhlinə, yəni evə daxil olduğun zaman onlara salam ver.
Bu salam da sənin üçün və ailən üçün bərəkətli olar. Sənə və ailən üçün Allah subhanahu wa ta'ala tərəfindən bərəkətli olar. Yəni, salam səbəbi ilə, yəni sənin bərəkəti, evində bərəkətin atmasına səbəb olar. Lakin burada müəyyən bir işgəl var. Müəyyən bir işgəl, hədisin sənədində işgəl var. Lakin hədis dəifül isnad deyilir alimlər bu hədisə. İsnadının zəif olduğunu bildirirlər. Çünki hədisin ravisində, hədisin ravilərinin içində kim vardır? Ali ibn Zeyd vardır deyə bir ravi var. Onu da alimlər zəif olaraqdan adlandırmışlardır. Lakin burada deyilir ki, necə ola bilsin ki, hədis zəifdir, ravi də zəifdir, lakin Əbu İsa, yəni Cəmi'u Tirmidinin sahibi Əbu İsa necə hədisi səhi görə bilər və təhsən görə bilər? Dedik, hədisdə məsələ, deyək ki, hədis ilmi ilə məşğul olan kimsələrdə ravilərin, müəyyən ravilərin hökmü başqa bir raviyə, başqa alimə görə hökmü dəyişir. Bunu deyilər ki, bu hədisdə bu zəif ravi Tirmiziyə nisbətdə suduqdur. Saduqdur, saduq. Yəni, sadiq bir kimsədir. Sadiq bir kimsə olduğundan dolayı bir bu hədisi həssənəhu, yəni həsən görmüşdür. Ali ibn Zeyd Cüdan, yəni zəif ravidir, lakin bu hədis, yəni belə deyək, yəni sənədi zəif sənəddə olan bir hədisdir. Lakin, ümumən, insan evinə daxil olduğu zaman ilk başlığı şey salam olsa, ümumiyyətlə, bizlər belə baxsaq, salamı təbliğ etməyə əmr olunur. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm nə deyir? Əfşus sələmu beynəkum. Öz salamı öz aranızda yayın. Və bu hədislə biz yola çıxası olsaq, istər evə daxil olduğumuzda, istər belə iş yerində daxil olduqda və tək bir müəyyən toplumun içərisində daxil olduqda ilk salamla başlamağımız bizim üçün bərəkətli ola bilər. Lakin bu siyaq, bu ləfz, bu sənəd, yəni zəif sənəddir. Keçək ikinci hədisimizdə. Bəbu məcə fi fissələmi qabləl kələm. Fissələm qabləl kələm. Deyildi ki, bəbu məcə fissələmi qabləl kələm. Salam. Və aleyküm salam. Salam kəlamla, yəni sözdən əvvəldir. Salam vermək danışmaqdan, kəlamdan əvvəldir. Bu mövzun adı budur. Əssələm qabləl kələm. Salam kəlamdan, yəni kimdənsə danışmaqda ünsiyyətdən öncədir. Bu barədə olan hədisimizdir. Hədisdə deyilir. Yəni, bu hədisin yenə müəyyən işgəllər var. An Cəbir ibn-i Əbdillah qala. Qala Rasulullah sallallahu aleyhi və səlləm. Əssəlamu qabləl kələm. Salam sözdən, kəlamdan öncədir. Və bi həmçin bu eyni istadına gətir. Və bi hədəl isnədi ani nəbi səlləm qala. Yəni, həmən ki, bu əssələm qabləl kələm hədisinin istadı ilə eyni istadına başqa hədis vardır. Qala aleyhi salatu və səlam. Lə tədu əhədən ilə tamı hətta yüsəllim. Bir kimsə sizə salam verməsə, onu yeməyə dəvət etməyin. Deyə bir hədis vardır. Lakin bu sənəddə, bu hədisdə mövzudur. Mövzu hədislərdir. Yəni, münkar hədislərdir. Yəni, icazə, yəni elə bir hədis yoxdur ki, sən deyəsin ki, əssələm qabləl kələm, salam kəlamdan danışmaqdan öncədir. Yəni, bu ləfsdə olan hədislər zəif hədislərdir. Hədis aydın oldu. Hədis aydın oldu. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm rəvayət olunur ki, demişdir ki, salam sözə kəlamdan öncədir. Bu ləfz zəifdir. Həmçində bir kimsə sizə salam verməsə, bir kimsə sizə salam vermədikcə onu yeməyə dəvət etməyin.
Yəni bu hədislər mövzu hədisləri, yəni zəifdən də, yəni çox aşağı dərəcədir. Əbu İsa Tirmizi deyir ki, hədə hədisun münkar. Münkar hədisdir. Münkar hədis adlandırmışdır. Əs-səlam qabla kəlam. Ey əs-sünnə də yəbdə bihi, lakin hədisin zəif olmasına baxmayaraq alimlər hədisə şərh vermişlərdir. Alimlər hədisə şərh vermişlərdir. Hədisin şərhində dedik əs-səlam qabla kəlam. Ey əs-sünnə ən yəbdə bihi qabla kəlam. Lənnə fil ibtida bis-səlam işarun bis-səlamə. Və təfəulən biha və inasan limən yuxatibuhu və təbarrukan بالابتداء بذكر الله وقال القاري لأنه تحية يبدأ به فيفوت بافتتاح الكلام كتحية المسجد فإنها قبل الجلوس. Deyilir ki, qavluhu Peyğəmbərimizin sallallahu aleyhi ve sellem demesin ki, salam kəlamdan öncədir. Burada müəyyən, yəni hədisin zəifli sözü zəif, hədis özü özünün zəif olsa, lakin burada müəyyən hədislərin mənasına bir işarə vardır. O da odur ki, çünki dedik, əs-sünnətu ən yəbdə bihi qabla kələmə. Sünnə odur ki, yəni sən bir kimsə qarşılaşdığın zaman, danışmazdan öncə birinci ona əs-sələmu aleykum deyətən xitab edəsən. Çünki salama, sözə kimsə, kiminləsə qarşılaşdığın zaman, birinci olaraqdan salama başlamağında, yəni onun üçün, yəni ikinizin arasında olan bir salamatlığı dəlil var. Çünki bir-birinlə qarşılaşdığın zaman Allahdan o kimsə üçün dua edirsən və o da sənə dua edir, sənin üçün dua edir və ortada salamatçılıq yaranır. Və təfəulən bihi və inəsi limən yuxadibu. Həmçində dedik ki, yəni insan bir kimsə salam verdisə, ümumiyyətlə salam, Allah subhanə və təala salam olduğundan və sən o Allahın salamını kiməsə verdiyin zaman onun sevgisi və onun sənin sevgin onun qəlbinə daxil olar və belə ki bir-birinizə arasında məhəbbət yarana bilər. Və təbarruk bitdə biz zikirlər. Həmçində Allahın adına təbarruk vardır. Allahın adı ilə təbarruk vardır. Biz zikirlər. Və qalil qalil yəni hətəhil yəbdə bihi fəvutu biftiləhəl kələm. Yəni bu da başqa söz danışır. Deyir ki, yəli ənəhu təhiyyətun yəbdə bihi fəvutu biftiləhəl kələm. Əgər kim sözə salamla başlamazsa, kim salam danışığa salamla başlamazsa bu dedi həmçindir. Yəni məscidə daxil olduğu zaman namaz qılmadan oturan kimsəyə bənzəyir. Çünki məscidə girməzdən oturmaq nədir? İcazəli deyil. Təhiyyətül məscid məscidə oturmazdan əvvəl edilən bir şeydir. Həmçindədir. Bir kimdə iki nəfərin qarşılaşmasında bir kimsənin ilk öncə salama başlaması bu da bir kimsənin iki nəfərin arasında olan İftitəh, yəni başlanğıc olaraq da nədir? Məscidə daxili başlanğıc sünnət olduğu kimi, iki kimsənin də bir-birinə qarşılaşdığı zaman ilk başlayacaq olduğu əməl Əs-səlamu aleykum deməsidir. Bu da hansı hədisə qaytırır? Peyğəmbərimizin sallallahu aleyhi ve sellem deməsi ki, Əfşüs-səlamu beynəkum bir-birinizin arasında, bir-birinizin aranızda salamı yayğınlaşdırın. قال الحاوي في تلخيص بعض النقل الكلام تلميذ هذا وحكم عليه ابن جوزي بالوضع وذكر ابن عدي في ترجمة حفص بن عمرو الأيلي وهو متروك بلفظه هم جب başka bir lafza vardı ki السلام قبل السؤال السلام قبل السؤال سلام سؤال vermezden öncedir من بدأ بالسؤال فلا تجيبوه kim salamdan önce suala başlarsa ona cevap vermeyin bu hadis de yani inşallah zayıf hədisdir. Mövzumuzda olan üçüncü hədisə keçək. Orada dedi ki, bəbu məcə fit təslimi alə əhli zimmə. Müsəlman olmayan kimsələrə salam necə verirlər? Bundan ibarət ki, müsəlman olmayan kimsələrə salam necə verirlər? عن أبي هريرة رضي الله عنه أن رسول الله صلى الله عليه وسلم قال
La tebda'u l-Yahuda ve l-Nasara bis-selam. Ve izâ laqîtum ahadahum fit-tarîqi fattarruhu ilâ adyaqih. Kâle Ebu İsa, hâzâ hadîsun hasanun sahîh. Ebu Hüreyra radıyallahu anhu, Allah ondan razı olsun. Ve radı an cemî'i sahâbe. Enne Resûlullah sallallahu aleyhi ve sellem kâle. Allah Resûlü sallallahu aleyhi ve sellem böyle demiştir. Yahudilere ve haçbezlere ilk salamı sizler başlamayın. Eğer yolda onlarla karşılaşsanız, onları yolun küncüne sıkmaya onları mecbur edin. Bir yolla karşılaşsanız onlarla, onları yolun dar hissesine onları sıkın. Diye Peygamberimiz sallallahu aleyhi ve sellem bize buyurmuştu. Esselamu aleyküm. Bu hadis aydında, yani Peygamber sallallahu aleyhi ve sellem demişti ki, yani Yahudilere, Nasranilere ilk siz salama başlamayın. Eğer yolda onlarla karşılaşsanız onları mecbur edin ki yolun küncüne onları sıkma. Onları yolun küncüne sıkma onları mecbur edin. Mevzu ikinci hadiste değilir. An Aişete radiyallahu anha kalet. İnne rahten minel Yahudi dekhulu alen nebiyyi sallallahu aleyhi ve sellem fekal. Aişe radıyallahu anha, Ummul Mü'minin, zevcetun Nebiyyü sallallahu aleyhi ve sellem deyir. Yahudilerden olan bir toplum, Allah Resulü sallallahu aleyhi ve sellem yana dahil olurlar. Yahudilerden olan bir toplum, müeyyen bir insanlar, bir cemaat gelip Peygamberimizin sallallahu aleyhi ve sellem yana geldiler. Fekalu, Esselamu aleyküm. Esselamu aleyküm. Veyahut da ki Esselamu aleyküm. Bunlar burada hileştirirler. Ve Peygamberimize deyirler ki Esselamu aleyküm. Mesela hissediniz. De ki eğer tercümesi son diyeceğim. De ki Esselamu aleyküm. Fekala Nebiyyü sallallahu aleyhi ve sellem ve aleyküm. Benim için hissedem. Fekalet Aişe. Aişe radıyallahu anh'a. Töze bilmedi. Allah Resulü sallallahu aleyhi ve sellem. Çünkü Allah Resulü sallallahu aleyhi ve sellem'in zevcesiydi. Daima kadınlar, yani öz yoldaşına karşı, yani kiminse böyle, yani ne layık danışmasına, hususen de ki alel husus, yani bu peygamberimiz peygamber olarsa, yani ümmetin nuru olarsa töze bilmez. Bela aleykum essamu ve la'ne. Elave olarak da oldu ki bes bela aleykumus sam ve la'ne, elave de la'ne de. Fekalen nebiyyu sallallahu aleyhi ve sellem. Lakin peygamber sallallahu aleyhi ve sellem, yani Ayşe radıyallahu anh acelesinden dedi ki, yani peygamber sallallahu aleyhi ve sellem daima, yani hikmetli kelamlarıyla burada yine de hususen Ayşe radıyallahu anh'a umumen de bizlere ders geçir, der ki ya Ayşe, ya Ayşetu, İnna Allah yuhibbu rıqa fil emri kulli. Ki Allah subhanahu ve teala her bir işte yumuşaklığı sever. Teleskenliği sevmez. Yumuşaklığı, bir işte yumuşaklık olarsa Allah subhanahu ve teala o işi sever. Qalet Aişe, yani dözmür. De ki Aişe, Aişe radıyallahu anh ki Elem tesme kalu, onların sana ne dediğini işitmedin mi? Peygamber sallallahu aleyhi ve sellem, yani o Yahudi gibi, yani yani la yahsud, yani Peygamberimiz sallallahu aleyhi ve sellem söylese de veyahut neyse etse de, Peygamber sallallahu aleyhi ve sellem Allah'a tevekkül eden, Allah'a arkayın olan bir kimsedir. Yahudilerin ne dünyası var ne ahireti var. Bu kimi aşağı tebege insanların Peygamberimiz için, Peygamberimizin aleyhine, Peygamber üzerine dua etmesi, yani hiçbir şeyi kazandırmaz onlar için. Onları hiçbir şey kazandırmaz. Lakin sen rakibini üstün görsen, bu zaman sende narahatçılık hissi olar. Lakin öz rakibini aşağı görsen, onun sana karşı redlerini önemsemeyeceksin. Bu için Peygamberimiz sallallahu aleyhi ve sellem Yahudileri aşağı tebegeden, qirade ve xanazir olduğunu bildiğinden dolayı, onları aşağı gördüğünden dolayı, yani onların Peygamberimize dediği söze ehemmiyet ve önem vermedi.
Bundan dolayı ki, ey Ayşe, eşitmedim mən ki, mən də onlara, və aleykum, və sizə də dedim. Yani Yahudiyə daxil olan Peyğəmbərimiz sallallahu aleyhi ve sellem, yani deyir ki, ona deyir ki, sənə ölüm olsun. Deyir ki, sənə ölüm olsun. Əssəmu aleykum, yəni sənə ölüm olsun demək mənasına gəlir. Əssəmu, buradakı səmu sözü, yəni əlif, oradakı əlif, yəni sumdan, yəni əlif orada müqalləbə minəl vav. Əsli odur ki, əssum. Lakin buradakı əssəmu aleykum, çünki bunu nə mənada dedilər? Əssəlamu aleykumla əssəmu aleykum bir-birinə yaxındır. Sanki el mənada ki, bəlkə başa düşməz, lakin Allah razı olsun onların sözlərini daha gözəl başa düşən olduğundan dolayı onlar Peyğəmbərimiz üçün deyirlər ki, sənə ölüm olsun. Əssəmu aleykum, əssəmu aleykə, yəni sənə ölüm olsun, Peyğəmbər olsun, və aleykum, və sizə də olsun. Və yaxud da ki, iki rəvayət vardır, və aleykum və təkcə aleykumla kifayət. Burada isə bu rəvayətdə aleykumdir ki, həm sizə də olsun. Ayşə rədiyallahu anh burada yəni hiddətlənir, özündən çıxır. Onlar deyir ki, sizə də ölüm olsun və sizə həmsə Allahın lənəti olsun deyərəkdən onlara qat-qat cavab verir. Peyğəmbər salsan, yəqin Ayşə rədiyallahu anh hiddətini görərəkdən ona deyir ki, Allah subhanahu wa ta'ala hər bir işdə rifqi, yumuşaqlığı, xoşgörülüyü sevər. Bunun üçün tələsmə. Tələsmə. Qovluhu əssəmu aleykə, ma'na əssəm əl-mout. Əl-mout, ölüm deməkdir. Yəni, orada əssəmin mənası, ölüm mənasına gəlir. Və əlfu münqaləbətun ənil-vəf. İnnallah yuhibbur rifqə, ey, linil cənib. Yəni, yumuşaq davranmağa. Və əlsəqir rifq, diddül-ünf. Və əslül-rifq, diddül-ünf. Ünf da, yəni, şiddət. Yəni, yumuşaqlıq əksi nədir? Şiddət, şiddətin əksi nədir? Yumuşaqlıq. Qad qultu aleyk, ey, fiqqən li həzəl mənə. Yəni, Peyğəmbər salsam, onların ona verdiyi cavabı, Peyğəmbər salsam, fiqq etdi, başa düşdü və bu mənada onlara dedi ki, və aleykum, qalə nəbəyə fi şərhi muslim, ittəfəqəl ulamə alə raddə al əhli kitab idə səlləmu. Deməli, burada həmçinin müəyyən hökmlər çıxır, müəyyən məsələlər çıxır ortaya. O da odur ki, əhli kitab gəlib salam versələr, onlara salam qaytarır. İmam Nəvavi, rahimahullah, deyir ki, fi şərhi muslim, alimlər ittifak etmişlər ki, ulamalar ittifak etmişlər ki, kitab əhlinə bir kimsə gəlib sizə salam verərsə, onların salamına cavab verilir. Lakin, lə yuqal aleykumussalam. Lakin onlara, sizə də Allahın salam olsun deyilməz. Lakin onlar nə deyilər? Və aleykum və yaxud da ki, aleykum. Bəli yuqal aleykum, fəqat aleykum deyilər. Əv, və aleykum. Ya aleykum, ya da ki, və aleykum. Və qəd cəətil əhədithu ləti zəkərəhə muslim aleykum və aleykum. Bi isbətil vəbi və həzfihə. Və əksər rüvayəti bi isbətiyə. Lakin deyir ki, bəzi rəvayətlər vardır ki, müslimlərə varid olan və bəzi kitablarda və aleykum və aleykum. Vəvnan və yaxud da vav. Lakin deyir ki, əksər rüvayət isbətuhə, yəni isbətul vavun orada olması ilə gələn hədislər. Və hədə fi mə'nə və cəhən. Yəni, vavnan gələrsə, yəni nə mənə daşır? Vav. Və aleykum desən, və ya tükə aleykum desən, yəni hərəsinin öz mənası var. Deyilir ki, birinci mənə odur ki, ənəv alə zahirihi, hədisin zahiri olaraq da mənə götürülür. Fəqalə aleykum məvd, aleykum məvd, əgə istədirsək, əssəmu aleykum, yəni həmçində və aleykum, yəni aleykumul məvd, həmçində sən bizim üçün ölüm istədin, biz də sənin üçün və aleykumul məvd, həmçində yəni bizə istədiyin, sənə də olsun eynisi ilə. Fəqəl və aleykum əydən, ey, nəhnu və əntu fi səvaun və kulunə mud. Burada mənim bir yumuşaq çıxır. Və aleykum dediğin zaman, çünki deyir ki, əssəmu aleykum dediğin zaman, sən ölüm oldu desən və sən deyirsən ki, və aleykum, həm deyirsən ki, yəni, ölüm fərq etməz. Sən Yahudi olsan, mən müsəlman və yəni qiyamət gündə necət tapan, qurtulan kimsə olsam da belə, sən qiyamət gündə xəsarətə uğrayan kimsə olsan da, bu dünyada hökm eynidir. Hökum eydir, sən də öləcəksən, biz də öləcəyik. Yəni, sizə də ölüm var, bizə də ölüm var.
Bundan qaçmaq yoxdur. Və səni ənnəl vəvə həxunə lil-istinəf. Lakin ikinci mənada ki, buradakı vav, vavın olması, birinci deyək, vavın olmaması. İkinci deyək, vavın olması odur ki, yəni sizə desələr ki, əssəmu aleyküm, sizə ölüm olsun desələr, və ötür ki, əssəlamu aleyküm deyək ki, yahudilər, xristiyanlar bizə salam versələr. Buradakı vavın mənası odur ki, yəni onları verdiyi Allahın salamın eynisi ola qartarmaq yox, iştirak yox. Yəni, yenə sən və aleykum da yeni cümləyə başlayırsan, istər sənə salam versin, istəyir ki, yəni sənin üçün ölüm istəsin, lə lil ətv və təşrik və təqdiri və aleykum mən təstəhiqqun minə zəm. Yəni, və aleykum sən demədiyin mənası odur ki, sizin üçün nəyə layiqsə olsun, sizlər nəyə layiqsizsə, nəyə müstəhiq sizsə, o da sizə olsun. Yəni, minəzzəm, mədhi minəzzəm, yəni pis şeylərdə nəyə layiq sizsə, o sizə olsun, mənasına gəlir. Və əmə və həsfir vav, fətri ələbəl aleykum səm. Deyir ki, vavın silməsi nədir ki? Yəni, sizə də bizim üçün istədiyiniz ölüm olsun, mənasına gəlir. Qal, qal, ixtərə bəl uləmə minhu ibn-l-Həbib-l-Məliki həsfir vav. لأن يقتدي التشريك وقال غير إثباته كما هو في أكثر الروايات وقال بعضهم وقال عليكم السلام كسسين بعض الروايات الواركي لكن بقول الروايات خطأ ده وده ليك وعليكم السلام وعليكم السلام بكسر السين أي الحجارة وهذا ضعيف بعض الروايات بقول كم بودنا ده صحيح روايات ديك السلام عليك السلام عليك يعني سنة ölüm olsun. Lakin bəzi zəif rəvayətlərdə vardır ki, onu deyirlər ki, yəni gələn yaxud deyir ki, əssiləmu aleykum, əssiləmu aleykum, əssiləm. Bizdə məsələcəm var, əssələm, əssuləm və əssiləm. Bir də əssilm var. Aydındır, hər isinin özün mənası var. Əssələmu mərufdur. Amma aydın, əssələm, salamatçılıq. Əssiləm, daş, daya, qaya, qaya deyilir. Yəni, burada mənasıdır ki, sizə daş olsun, yəni sizə mənasına gəlir. Əs-süləm isə, yəni bu barmaqla əldə olan bu sümüklər, oynaqları, oynaq sümüklərdir. Bunu deyirlər, süləm. Çünki bir vaxtda Peyğəmbərimiz olsundur ki, kullu süləm bəni Ədəm, əv kəmə qal, yəni hər bir Adəm uladının oynaq sümüklərinə bir sədəqə vardır. 360 dənə ona sümkü vardır. O da yəni, hər subhanallah, əlhamdülillah istədəqədir. Yəni, onu da əvəz edən bir əməl ögədirmə, o da yəni, iki rəkət duha namazı qılınması. Yəni, bu şükrün əvəzini ödüyür. Əs-sülən dedik, yəni, sümüklər, oynaqlar. Əs-sələm, məru, əs-siləm də daş. Əs-silm də sülhdir. Əs-silmu, sülh. Aydın mı? وقال الخطابي عامة المحدثين يروون هذا الحرف وعليكم بالواو وكان ابن عيينة يرويه بغير واو قال الخطابي وهذا هو الأصل لأنه إذا حذف الواو صار كلاهم بعينه مردودا عليهم خاصة النعم وسواء أن إثبات الواو وحذف جائزا كما صح في الرواية يعني بلا يعني دغرو الله عندك يعني وافون olması da olmaması da yani ikisi de caizdi yani veyahut senin onlara sen assalamu aleyküm demesinde və yaxud da ki, sənin üçün sənə yahudilərdən xeyrsən, kimsə gəlib sənə əssəmu aleykum və səlamu aleykum desə, sən ona və aleykum, aleykum sənə deyə bilərsən. Və ənə vəvə əcvəd. Lakin ki, vəvın olması daha üstündür. Vəvın olması, yəni səlamu aleykum, vəvın olması daha üstündür. Kəmə hüvə fə əktər rivayət vələ məfsədə fihi, ləənə səlamə mut və hüvə aleynə və aleyhim vələ dərrə fə qavlu bilvə və əxtəlifə ləunə fə rədd səlam kəfər və ibtidəyim bihi və məthəbə təhrimul ibtidəyim bihi. Dedik, əgər yahudilərdən xristiyanın kimsə gəlib, yahudilərdən, xristiyanın kimsə gəlibsə, əssəlamu aleykum deyərəkdən, onlardan, Allahdan sizin üçün rəhmət, yəni istəyərlər ki, sən müsəlmansan, gəlib səndən, əssəlamu aleykum deyərəkdən sənə xitab etsin, lakin onlara cavabı, və aleykumdur, bəs. Və yətə ki, aleykum, bundan əlavəsi keçmir. Və onlara da birinci olaraqdan, əssəlamu aleykum deyərdən başlanılmır. Onlara ancaq cavab verilir. Bu da yəni bizim Uxtələfəl uləmə fi raddi səlam alə kufar və bitidən bihi və məzhəbuna, yəni məzhəb olaraqdan deyək ki, belə səhih görüş olaraqdan odur ki,
onlara salamla, yəni öyle Yahudilər, Xristianlara, ümumiyyətlə kafirlərə salamla başlamaq, salam verməyə icazəli deyildir. Haramdır onunla bir başa başlamaq. Lakin onlara cavab vermək, əgər salam versə cavab vermək də vacibdir. Çünki salama cavab vermək vacibdir. Onlara necə cavab versin? Və aleykum təktəfi, yəni kifayət, və aleykumin iktifa edirsən. Kifayətlənirsən. Dəlil nə fi ibtida bi qalbat, bunu dəlil olaraq birinci onlara salam başlamamağa olan dəlil hansıdır? Əvvəl keçməliyiz. La tebda'u yahuda vəl nasar bis salam. La tebda'u burada başlamayın peyğəmbər salsam yahudilərə və nasranilərə salamla başlamayın deyərək bizə xitab edir. Bu birinci başlamamaya dəlildir. Və onlara salamı cavab verməyə də dəlil odur ki, izə faqulu əgər salam versələr faqulu din və aleykum. Əgər sizə salam versələr, onlara ancaq aleykum sələmlə kifayətlənir. Fəqul və aleykum. Və hədəl, və bi hədəl lədi təkərnəhu ən məzhəbinə qalə əktir uləmə və əməl sələf və zəhbə taifidin min cəvaz ibtidaihə sələm və rədək ibn Abbas. Lakin məyyəm kimsələr vardı ki, cəvaz ibtidaihə ləhum bi sələm və zəhbə taifidin ilə cəvaz ibtidaihə cəvaz ibtidainə ləhum bissələm. Lakin müəyyən kimsələr var, onlara salamı başlamaq icazəli görmüşlərdir. Və rəvədək ən İbn Abbasın, bu da İbn Abbasdan rəvayət olunur. Və Əbi Umamətə və bin Əbi Muhayris və huvə vəcəhul bəğd əshabinə və da həmçindir ki, burada bizdən olan bir kimsələr, bizdən olan kimsələrin əshabinə, min bəğd, vəcəhul min əshabinə həkəəhul məvərdi, lakin o qal yəqulu əssəlamu aleyk. Dedik, müəyyən kimsələr vardır. Bunlardan İbn Abbas və Əbi Umamə və bin Əbi Muhayriz və huvə çülül bəl əshabinə və həkəhul məvərdi ləkünə qalə. Hansı ki, o kimsələr Yahudilərə və Nəsrələrə salam, birinci olaraq salam başı icazə görən kimsələr, onlar deyirlər ki, əgər onlar gələrsə, onlara salam başlayırsınızsa, ilk olaraq siz başlayansınızsa, onlara ümumi olaraq deyirlər, əssəlamu aleyk müfrad şəkildə, yəni müfrad olaraqdan, tək olaraqdan iktifa edeyim. Və la yəqul aleykum bil cəmə, yəni cəm olaraqdan deyilmir. Onlara müfrad olaraqdan, tək olaraqdan deyilir. Və həttəcə həvələ bi umul əhədisi bi şey əsəm, onların da yəni dayandıqları, arxalandığı hədislər hansıdır ki, Peyğəmbərimizin sallallahu aleyhi və səlləm deməsi ki, əfşü sələm, salamı yayğınlaşdırın. Onların da istinad etdiyi dəlil odur ki, Əfşü sələm beynəkum. Salamı bir-birinizə arasında yayğınlaşın. Yəni, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm fərq qoymadı. Deyilək ki, fərq qoymadı. İstər Yahudi, istər Nasrani olsun. Lakin burada deyirlər ki, bu rəyə arxana kimsələr deyir ki, onlara ümumi olaraq da yox, bütün o kimsələr əhatə edirik, cəm olaraq da yox, tək olaraq da, müfrad olaraq da deyir ki, və aleykə, kimsənə gəldi dedisə, xitabən, təklikdə ona deyən ki, və aleyk. Və hüccətul batilə. Və hüccətun batilə. Lakin bu hüccə nədir? Bunların dəlil nədir? Yəni, qüvvətli, yəni məqbul hüccə deyilir. Batildir. Batildir. Yəni, götürüləsi hüccə deyilir. Lən amun məxsusun bi hədis. Lə təbli yahuda və lən nasar bi sələm. Lakindir ki, burada lə təbli yahuda və lən nasar bi sələm. Bu, xüsusi Yəni, o hədis ümumidir. Buradakı hədisə xüsusi olaraq Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Lə təbdəu əl-yəhudə və rən-nasar bis-sələm xüsusiləşdirdi. O da ümum olaraq salam verdi. Burada xüsusi təhrimi burada qadağayı xüsusiləşdirdi. Nasranilərə, yəhudilərə salamı ilk başdan siz olmayın. Əgər sizə salam verirlərsə və aleykum və yaxud ki, aleykumlə kifayətlənin. Bizlər də Və hədislə deyilir, hədisin də hədislə inşallah səhi hədislərdən sayılmaqdadır. Biz də həmçinlə dedik, onun yahudilər və xristiyanlara salam verdik, sizə salam verilsə, onlara və aleykum deməklə kifayətlənin. Bizlər də inşallah bugünkü dərsimizdə bununla kifayətlənək. Allah bizə eşitdi, faydalanan etsin. Ve sallallahu ala nebiyyina Muhammed ve ala alihi ve sahbihi ve sellem. Ahiru da'vana elhamdülillahi subhanakallahumma ve bihamdik. Eşhedü en la ilahe illa ente estağfiruke ve etûbü ileyk.